Salam, mən 69 nömrəli tam orta məktəbin 7-ci sinif şagirdi Salih Şahbazlı. Bugün sizlərə Nizami Gəncəvi haqqında danışacağam. Dahi şairimiz Nizami Gəncəvin İskəndərnamə əsərində. Mütəfəkkir şairimiz İskəndərnamə əsərində xəyal olan bir cəmiyyət təsvir edir və öz qəhrəmanı İskəndəri şimal səfərində azad bir ölkəyə aparıb çıxarır. Şairimiz elə bir cəmiyyət arzu edir ki, orada hamı bərabər olsun, hamı xoşbəxt həyat sürsün. Naxıra şir pələng toxunmaz əsla. Bizim bir qoyuna dəysə canavar, oradaca gəbərib yerində qalar. Kim dərsə bir sümbül bizim əkindən, qəfil bir ox dəyər düz ürəyindən. Biz əkin zamanı səpərikdəni, haqqa tapşırarıq sonra əkini. 6 ay olarıq əkindən uzaq, bir də biçim vaxtı gələrik ancaq. Bizim bərəkətli mümbit zəmilər düz 1-ə 7 100 məhsul yetirər. Bizi hifz eləyən Allahdır Allah, biz yalnız Allaha gətiririk pənah. Xəbərçilik bilməz bizdən bir nəfər, özgənin eybinə göz yumarıq biz. Birini qəzəbli, acıqlı görsək, ona məsləhətlə eylərik kömək. Heç kəsi pis yola əsla çəkmərik, fitnə axtarmarıq, qan da tökmərik. Kim necə dolanır danışmarıq biz, kimsənin işinə qarışmarıq biz. Naşükür deyilik qismətimizə. Tutduğumuz yoldan çıxsa bir insan, kim olsa qovarıq öz aramızdan. İskəndər bu qayda qanunu görcək, duruxub dayandı divanələr tək. Öz-özünə dedi, Arif sənə gər, qoy sənə bir ibrət olsun bu sirlər. Dünyanı gəzmərəm, mən daha bəsdir, hər ovlaqda bir torqurma qəbəsdir.